Latviyalı rəssam, şair və yazıcı Yanis Yansundrabinşin ölüm rəqsi kitabının təqdimatı keçirilib. Tədbirdə Latviya parlamentinin sədri Daiga Mierina, Latviyanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Edgars Skuya, Azərbaycanın Latviyadakı səfiri Elnur Sultanov və bir çox rəsmi şəxslər iştirak edib. Rəsmi açılış mərasimindən sonra kitabın Azərbaycan dilinə tərcümə edilməsinin önəmindən danışılıb. 20-ci əsrin əvvəlində Azərbaycanda böyük latış icması olub və onlardan biri də Yansundrabinş olub. Bu tədqiqatı apardıqca həmən bu kitab ərsəyə gəldi. Oxudum, bəyəndim, düşündüm ki, bizim oxucular üçün də maraqlı olacaq və çox maraqlıdır ki, Azərbaycanı qarış-qarış gəzmiş Yansundrabinş şəkillər də çəkib. Dağların şəkillərin, Bakının, köhnə Bakının küçələrini və bu kitabda həmən o şəkillərdə öz əksini tapmışdır. Bugünkü təqdimatda Latviyanın Azərbaycandakı səfiri, eyni zamanda Azərbaycanın Latviyadakı səfiri və Latviya Respublikası parlamentinin spikeri iştirak edirdi. Çox maraqlı bir tədbir keçdi, həm səfirlik nümayəndələri, həm xanım spiker kitab haqqında öz təəssüratlarını bölüşdülər. Düşünürük ki, oxucular üçün də çox yaxşı bir mənbə olacaq, çünki bu həm də tarixi romandır. Xatırladaq ki, 100 il əvvəlin Eşq və Ölüm Qoxulu Bakısından bəhs edən romanda hadisələr 20-ci əsrin əvvəllərində cərəyan edir. Nəzri Müşfiq qızı Arif Əliyev, APA TV.